Mehtəbat qəsəbət 4 nömrəli tam orta məktəbdə Abşeron rayon icra hakimiyyətinin və rayon polis idarəsinin birgə təşkilatçılığı ilə narkomaniya bəşəriyyətin belasıdır mövzusunda növbəti maarifləndirici tədbir keçirildi. Əvvəlcə layihə çərçivəsində narkomaniya və onun törətdiyi fəsadlardan bəhs edən video çap nümayiş etdirildi. Tədbiri giriş sözünə Mehtəbat qəsəbə 4 nömrəli tam orta məktəbin direktoru, filologiya elmləri doktoru Elnura Cavasad açaraq mövzu ətrafında fikirlərini səsləndirdi. Bildirdi ki, bu qəbildən olan tədbirlərin məktəb şagirdlərinin iştirakı ilə təşkil edilməsi olduqca vacibdir. Bunun da əsas məqsədi narkomaniya və narkotik maddələrin qanunsuz dövriyyəsi kimi problemləri bir daha ictimaiyyətin diqqət mərkəzinə gətirmək, birbaşa orta və alt təhsil müəssisələrinin təbliğat materialları ilə təmin edilməsi, şagird və tələbələrin narkomaniyanın fəsadları barədə məlumatlandırmaqdan ibarətdir. Elnurə Cavadzadə vurğuladı ki, müasir dövrümüzdə bəşəriyyətin ən böyük bəlasına çevrilən narkomaniya bütün dünyada geniş yayılıb. Daha sonra Abşeron polis idarəsinin yetkinlik yaşlarına çatmayanlarla profilaktik işin təşkili qrupunun baş inspektoru Elburs Əhmədov narkomaniya onun bəşəriyyət üçün necə bir bəla olduğunu diqqətə çatdırdı. Bildirdi ki, ölkəmizdə narkomaniya ilə mübarizə aparmaq üçün müxtəlif dövlət proqramları hazırlanır və bir sıra tədbirlər həyata keçirilir. Tədbirdə Abşeron polis idarəsinin rəis məmuru Elçin Rəcəbov çıxış edərək bildirdi ki, dünyada narkotikdən istifadə edənlərin sayı günbəgün artır. Bu bəşəriyyət üçün böyük bir fəlakətdir. 21-ci əsrin bəlası sayılan narkomaniya günü-gündən genişlənir və bütövlükdə dünyanı təhdid edir. Hər bir dövlət istər ayrılıqda, istərsə də birgə əməkdaşlıq çərçivəsində bu bəladan qurtarmağın həlli yollarını axtarır. Narkotikin təsadüfən və ya qəsdən istifadəsindən sonra ona tələbatdan yaranan aludəçilikdir. Narkotikdən bir neçə dəfə istifadə etməklə insan onun əsirinə çevrilir. Buna bir növ xəstəlik də demək olar ki, hansı ki müalicəsi olduqca çətinliklə başa gəlir. Ona görə də istər ailədə, istərsə də məktəblərdə narkomaniyaya qarşı mübarizə dair təbliğat işləri aparılmalıdır. Tədbirdə Mehtəbat qəsəbə polis bölməsinin rəisi Məhəmməd İsmayılov, Abşeron rayon icra hakimiyyətinin məsul əməkdaşı Hafiz Mikayılov, rayon gənclər və idman idarəsinin rəisi Əsgər Əmirəliyev, həmçinin digər natiqlər çıxış edərək bildirdilər ki, dünyada 210 milyondan çox narkotik maddə alt-təhsilçisi var ki, bunlardan da 165 milyonu yüngül tiplidir. Narkomaniyaya düçar olanlar arasında daha çox gənclər üstünlüyü təşkil edir. Əsas yaş həddi isə 17-35 arasıdır. Narkotika mübarizə aparmaq üçün müəyyən dövlət proqramları hazırlanıb. Eyni zamanda gəncləri maarifləndirmək üçün təhsil, mədəniyyət və səhiyyə işçiləri profilaktik işlər həyata keçirir. Narkomaniyaya düçar şəxs bir xroniki xəstədir. Onların müalicəsi elə də bir effekt vermir. Bu xəstəlik dinindən, dilindən, sosial vəziyyətindən asılı olmayaraq hamı üçün eyni dərəcədə təhlükəlidir. Tədbir qarşılıqlı fikir mübadiləsi əsasında davam etdirildi və sonda məktəb şagirdləri tərəfindən narkomaniyaya həsr olunmuş səhnəcək nümayiş etdirildi. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.